Salam dostlar. Bugün size Instagram'da izleyici sayımı, yani takipçi sayımı necə artıra bilərəm sualınıza addım-addım bir video hazırlamışam. Dostlar, məlumatınız olsun ki, tamamen təhlükəsiz bir şəkildə, şifrə daxil etmədən 5 dəqiqədə gerçək takipçiləri hesablarınıza göndərə bilərsiniz. Mən sizə bot takipçi metodunu göstərmirəm. Bunlar hər biri Azərbaycanlı qalıcı takipçilər olacaq. Məlumatınız olsun. Sizdən sadəcə istədiyim bu videonu sona qədər izləməyinizdir. Eyni zamanda videonu bəyənib kanalımıza abunə olmanızdır. Bu şəkildə mənə dəstək ola bilərsiniz. İndi isə gəlin addımlara sürətli bir şəkildə keçid edək. Məlumatınız olsun dostlar. Instagram hesabınıza ilk öncə daxil olursunuz. Instagram hesabınıza daxil oldunuz. Baxın, sağda ayar bölümü var. Ayarlara gəlirsiniz. Buradan gizli ayarlarına daxil olursunuz. Yəni hesabınızın gizli ayarına. Əgər hesabınız gizlidirsə, hesabınızı gizlidən açırsınız bu şəkildə. Yəni bu buton boz rəngdə olmalıdır. Bu şəkildə olduğu zaman hesabınız hər kəsə açıq deməkdir. Bu şəkildə. Sonra geriyə qayıdırıq. Instagram hesabınızın baxın adına baxırsınız. Yəni diqqətli bir şəkildə istifadəçi adınıza baxın ki, başqa hesaba göndərməyin. İstifadəçi adınıza baxdınız buradan. Sonra gəlirsiniz Google'a. Google'a gəlirik. Takipçi.com yazırıq. Çıxan ilk yaşıl loqolu saytdır. Bu sayta daxil olursunuz dostlar. Buradan gördüğünüz kimi Instagram paketləri var. Instagram paketlərinə daxil olub, buradan Instagram takipçi paketinə daxil olursunuz, yəni izləyici paketinə daxil olursunuz. İstədiyiniz paketi seçərək gerçək takipçiləri şifrə daxil etmədən 5 dəqiqədə hesablarınıza göndərə bilərsiniz.